Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Avstriya parlamenti ağır xəstə vətəndaşlara ciddi şəkildə müəyyən edilmiş şərtlər altında öz ölümləri barədə qərar verməyə icazə verən qanunu təsdiqləyib. Belə ki, 2022-ci ildən xroniki və ya sağalmaz xəstəlikləri olan insanlar tibbi intihar adlandırılan evtanaziya vasitəsilə ölmə istəklərini bəyan edə biləcəklər. Onların vəsiyyətnamələri notariusa və vəkilə veriləcək. Sonra onların əqli sağlamlığı və diaqnozunu təsdiqləmək lazım gələcək. Daha sonra isə vətəndaşlara evtanaziya üçün lazımi dərmanlar ala biləcəkləri apteklərin siyahısı veriləcək. Lakin bu apteklərin siyahısı əhalinin qalan hissəsi üçün açıqlanmayacaq.